Dalmen şahitler, biz sizinle bugün 8. sınıf Azerbaycan dil dersliğinden yeni bir metin geçecek. 6. bölümün 2. metin olan diyalog metin geçecek. Şahitler, insanı dünyada ebedi yaşar eden nedir? Adını tarixe yazılmış insanların öz milleti için ne kimi faydası var? Əziz şagirdlər, siz artıq mətnlə tanışsınız. Elə isə, ilk öncə gəlin, mətnlə mənası bizim üçün anlaşılmayan bəzi sözlərə diqqət edin. Səyyah, səyyab, səyyal və bariz sözləri. Səyyah, səyahətçi. Səyyab, ovçu. Səyyal, axıcı, axan, sərbəst, rəvan. Bariz, aşkar, aydın, əyani, qabarıq və gözə çarpan mənasındadır. İndi gəlin tapışıqlara diqqət edirək. Mətində verilmiş mənşə sözünü hansı sözlə əvəz etmək olar? Məsələn, deyək ki, sözün mənşəyi. Sözün mənşəyi nədən yaraması, törənməsi, başqa sözlə deyilsək, kökü. Ona görə də mənşə sözünü kök sözündən əvəz edə bilərik. Aşağıda verilmiş ayrılma etiketlərinin məntiqi ardıcılığına davam etdir. Sağ olun, görüşənə dək, deyə bilərsiniz, xuda hafiz, hələlik, Allah amanında, gələn görüşlərə dək. İndi gəlin digər tapışıqlara baxaq. Son cümləni necə tamamlayardınız? Gəlin son cümləyə diqqət edir. Elə isə hər ikinizə uğurlar. Hələlik dərsini yüksək nəticələrlə başa vurmalıyıq. Bunun üçün nə edə bilərik şagirdlər? Bunun üçün isə ilk növbədə dərslərimizə diqqət yetirməliyik. Bu şəkildə davam edə bilərsiniz. Dialogdan öyrəndiyiniz faktlar əsasında elmi mətn tərtib edin. Dialogdan nə qədər fakt öyrənmişiksə, həmin faktlarla bağlı kiçik bir mətn hazırlaya bilərsiniz. Hadisələri üçüncü şəxsin dilindən verməyə çalışın. Şagirdlər, üçüncü şəxsin dilindən verməyə çalışın deyəndə, artıq bu mətni dialogdan çıxaracağıq, normal, öz yadımızda qalanları danışa biləcəyik. Məsələn, deyək ki, bu şəkildə başlaya bilərik. Məktəbin bitməsinə az qalanda iki dost bir-biri ilə söhbət edirdi. Dostlardan biri digərinə yay tətilində harada keçirəcəyini soruşur. Digər dostu da yay tətilində səyahətə çıxacağını, yer adlarının mənşəyini öyrənəcəyini bilir. Yəni, bu şəkildə üçüncü şəxsin dilindən danışıb, dialogu aidi formada, mətn formasına sala bilərsiniz. Dialoga səsən bölmənin adı haqqında fikir yürüdün. Dialogdan da göründüyü kimi, bölmədə sənət dünyasına səyahət, yəni sənət və sənətçilər haqqında danışılacaq. Siz yay tətili ərzində hansı işləri görməyə planlaşdırırsınız? Bu da sizin özünüzün cavablayacağınız bir sualdır artıq. Yəni, kim necə istəsə, o şəkildə yay tətilini keçirəcək. Vətənə xeyir vermək dedikdə nə başa düşürsünüz? Vətənə insan necə xeyir verə bilər yoldaşlar? Kimisi xeyriyyə işləri görə bilər? Müəllim öz belə deyək ki, biliyini, savadını şagirdlərə ötürərək vətənə xeyir verə bilər. Həkim insanları sağaldaraq, onlara qulluq edərək, vətənlə layiqli işləyərək vətəni üçün xeyir verə bilər. Yəni, hər bir vətəndaş öz işini məsuliyyətlə yerinə yetirərsə, vətənlə xeyir vermiş sayılar. Təxəllüs nə deməkdir? Yoldaşlar, təxəllüs sənət adamlarının işlətdiyi qondarma, uydurma ad deməkdir. Ləqəb kimi də işlədə bilərik. Bilirdinizmi? Qafur Rəşad Mirzəzadənin 1910-cu ildə çapdan çıxmış Qafqazın coğrafiyası kitabı Azərbaycan dilində yazılan ilk dərsliyi idi. Ev tapşırığı Google Classroom-da yerləşdirilmiş test tapşırıqlarını həll etmək. Diqqətinizə görə təşəkkür edirəm. Gələn görüşlərə dək.